Demek bugünkü mövzumuz sifəti dərəcələr. Demek biz dedik ki, uşaqlar, hər nitq səsinin, əsas nitq səsinin təbii özünə məxsus xüsusiyyətləri var. Məsələn, biz isimdən danışanda deyirik ki, ismin özünə məxsus xüsusiyyətləri nədir? Hallanması, cəmlənməsi, məsuliyyətə görə dəyişməsi. Eləmi? Sifətin də özünə məxsus xüsusiyyəti onun dərəcələrinin olmasıdır. Yəni bu xüsusiyyət heç bir nitq səsinə məxsus deyil. Yəni, heç bir əsas nitqlərdə dərəcə əlaməti yoxdur. Bu xüsusiyyət yalnız və yalnız sifətə aiddir. Niyə görə bunu vurğulayıram uşaqlar? Çünki bəzi ifadələr görəcəksiniz ki, qarşınıza çıxan. Orada sizi çaşdıran məqam olacaq. İlk başda dərəcəyə oxşayacaq, amma dərəcə olmayacaq. Bunu mən necə müəyyən edəcəm? Yəni, biz necə bunu müəyyən edəcəyik? Biz həmin sözün sifət olub-olmamağına fikir verəcəyik. Nəyə görə bir də təkrarlayıram bunu başda dedim? Çünki sizi bu məqamla çaşdıracaqlar, diqqətli olun. Oldu. Sifətin dərəcələri deyəndə, məsələn, sifət deyəndə sifət nədir? Əlamət və keyfiyyət bildirən sözdür. Düzdürmü? Əşyanın əlamətidir. Bu əlamət və keyfiyyət bildirən sözlər müəyyən dərəcələri ola bilər. Biri var ki, normada. Əlamət normadadır. Yəni, norma deyəndə bu daha bu adi dərəcədə hesablanır. Biri var ki, normadan əlamət çoxdur. Bu zaman olur həmin sifət çoxaltma dərəcəsində. Bir də var ki, normadan azdır onun dərəcəsi, əlaməti. Bu zaman olur azaltma dərəcəsində. Deməli, bu baxımdan sifətin dərəcələri üç yerlər oldu adi dərəcə, azaltma dərəcəsi və çoxaltma dərəcəsi. Uşaqlar, təkrar edirəm. Başda dediyim cümləni unutmayın. Çünki sonda bir bu sizə lazım olacaq və həmişə lazım olacaq. Təkrar edirəm, sifətin dərəcələri ilə bağlı uşaqlar da testlərdə bu məqamlardan çaşdırırlar. Təkrar edirəm, sifətin dərəcələrindən söhbət gedirsə, o sözün kökü, başlanğıc forması sifət olmalıdır ki, orada dərəcə əlamətlərini biz axtaraq. Məsələn, gəlin adi dərəcədə bir sifət deyək. Məsələn, sarı deyək. Və yaxud da, adətən bu rənglərdə daha çox özünüzə verir. Çünki rənglər çox aralarına malik daha dərəcəsi az olan, çox olan. Və yaxud da qırmızı deyək. Bu adi dərəcədir. Yəni, normada olan dərəcədir. Əlaməti normada olan. Şöyələr, azaltma və çoxaltma dərəcələri hər ikisi iki yolla və yaxud da üsulla yaranır. Əvvəlcə, bunu deməmişdən öncə sizə sözlərin iki yolla yaranması var ya danışıq. Nə olan şeydir bu yollar? Və yaxud da sözlərin özləri, nəyə kisifətlər, bütün sözlər. Üç yolla yaranır uşaqlar. Yolla ola bilərmizin, üç yolla da deyə bilərik, üç üsulla da deyə bilərik. Bu yollar hansılardır? Leksik yol, morfoloji yol. Biz bunu söz yaracılığına tarafına geçəcəyik. Bir de sintaktik yol. Aha, kibir şalak. Söz nə zaman leksik yolla yaranmış olur? Əgər o söz kurdursa, sadə sözdürsə, bu söz leksik yolla yaranmışdır deməkdir. Yəni, leksik demək ki, sadəcə onun sadə izahı var. İzaha malik bu söz. Özündən belə deyək də, bu sözün başlanış formasına görə onun izahını verirəm. Morfoloji bu isə düzəltmə sözlərinin xüsusiyyətidir. Yəni, düzəltmə sözlər morfoloji yola yaranır. Morfoloji yol deyəndə, demək ki, düzəltmə sözlərdə nə başa düşünür? Şəkilçilərlə, düzdürmü? Yəni, əgər o sözə, kökü sadə olan sözə şəkilçi boşluqsa, leksik şəkilçi qoşulursa, bu olur artıq morfoloji yolla yaranmış söz. Sintaktik yolla yaranmış söz isə ən azı iki sözlə, yəni mürəkkəb sözlərin yaranması hesab olunur. Yəni ki, mürəkkəb sözlər sintaktik yolla yaranmış hesab olunur. Böyle bir fikrin çatdığına təkrar edirəm. Sözləri, məsələn, şərtdə verəcək etibar edir sizə, morfoloji yolla yaranmış sözü seçin. Siz variantda nə axtaracaqsınız? Düzəltmə sözləri. Başa düşdünüz. Və yaxud da desək ki, sintaktik yolla yaranmış sözü seçin. Siz nə qalacaqsınız var yaxud da mürəkkəb sözlər. Bax, bu belə. Bu aydın oldu mu? İndi uşaqlar, azaltma və çoxaltma dərəcəsinin hər ikisi öz daxilində morfoloji yolla və sintaktik yolla yaranır. Eləcə də çoxaltma dərəcəsi. Morfoloji yolla və sintaktik yolla. İndi uşaqlar, morfoloji yol deyilsə söhbət burada nədən gedəcək? Şəkilçilərdən, eləmi? Sintaktik yolda deyəndə sözlərdən söhbət gedəcək. Bax, bu məqamı fikir verir, bunun nə olduğunu başa düşür. Bir şey də nəzərdə çatdırır ki, uşaqlar, bu morfoloji yolda dediyimiz sifətin dərəcələri
hissələri şəkilsiz adlandırdığımız hissəsi. Yəni nə leksik şəkildir, nə də qrammatik şəkildir uşaqlar. Bunlara sətir dərəcələrinə şəkilsizləşmiş hissəciklər deyilir. Yəni məsələn, sizə sarımtıl sözünü verib bunu qurmuşu sorsa ki, birinci soruşmayacaq, sarımtıl. İkinci ki sorsa ki bu qurmuşda nədir, siz buna sadə deyəcəksiniz. Yəni bu şəkilsiz leksik şəkildir deyil bir sözlə. Oldu mu? Sətir dərəcələri şəkilsizlərin leksik şəkildir deyil. Aha. Morfoloji yoldan yaranmış azaltma dərəcəsi deyəndə deməli şəkilsizləşmiş hissəciklər yaranmışlar nəzərə tutulur. Bunlar hansılardır? Intıl. Intıl deyilir. Intıl deyilir. Intıra. Sonra ra. Yalnız. Şın. Ve sol şəkilsizlərdir. Bak bu şəkilsizlər, şəkilsizləşmiş hissəciklər daha dəqiqli səhv vasitəsilə sətir azaltma dərəcəsi yaradır. Bir daha, sarı sözünün dərəcəsini azaldanda necə deyə bilərəm? Bir var sarı, normal olan sarı. Bir de onun dərəcəsini azaltmaq istəyirəm. Əsmalı sarı. Yox, rəy. Sarı sözünün sifət kimi dərəcəsini azaltmaq istəyirəm. Azaltmaq istəyirəmsə də mən bunlardan istifadə edə bilərəm. Yəni bir də sifət ikisi var. Sarımtıl. Sarımtıl, sarımtıraq, sarışın, bu cür deyə bilərəm. Başa düşdüm nə demək istədiyim ki, sarı, tıl. Bir də daha çox bundan işlənir. Sarı, şın. Başa düşdüm ki, bir var sarıdır, amma sarışın yerində tam da sarı olmayanda. Yəni bunun sarılığının dərəcəsi azalır. Və indi deməli bizim bu sarışın sifətimiz, sifətin hansı dərəcəsindədir? Adi dərəcədədir, azaltmadır yoxsa çoxaltma? Azaltma. Yəni, mən birinci bu şəkilsləri öyrənməliyəm ki, bunları görək ki, bilim ki, bu azaltma dərəcəsi şəkilsidir. Eləmi? Bəs yaxşı, bu şəkilsini göstərməyək. Bəs yaxşı, bu azaltma dərəcəsində olan sifət hansı üsulla yaranır? Morfoloji üsulla yoxsa sintaktik üsulla? Morfoloji. Yəni, sən bunu şəkilsi kimi tanıyırsan da, belə deyək, düzdür mü? Demək, mən morfoloji üsullarını nə başa düşəcəm? Şəkilsi vasitəsilə yaranırlar. Hə, bu da şəkilsi forması olduğuna görə, buna deyirəm ki, bu azaltma dərəcəsində olan sifət morfoloji üsulla yaranır. Gəlin, indi sintaktik üsulla yaranlara baxaq. Demək, sintaktik üsul deyəndə nə başa düşəcəyik? Sözlər, yəni sifətin sözlər qoşulursa. O da hansı sözlər inşallah? Açıq, ala, az, üç dənə aynən olanlar, bir də kəm, bir də təhər. Bax, bu söz, 4 dənə söz, 5 dənə söz vasitəsilə olanlar da sintaktik yolda yaranmış azaltma dərəcəsini düzəldir. Bir də bunlardan nəyə fikir verir lazımdır? Bunların yazılışına, şu anda orfoqrafiyasına mütləq ən vacib məqamlardan biri də budur. Baxın, açıqla ala yarananlar defislə yazılır. Diqqətli olun. Azla yarananlar ayrı yazılır. Kəlmə, təhərlə yarananlar isə bitişik yazılır inşallah. Baxın, məsələn, elə sarı sözünü götürək, zəhra. Sintaktik üsulundan yaradaq azaltma dərəcəsində. Məsələn, necə olacaq? Sarı təhər. Asıl, olsun sarı təhər. Necə yazacaq? Bitişik yazacaq. Sarı təhər, gördün? Bir daha. Sarı təhər, bitişik yazacaq. Və yaxud da kəm, kəm sözü sarı işlərə bilmirəm, daha çox kəm şirin işlərə, düzdür mü? Necə yazdın bu sözə? Sifətə necə yazacaq? Bitişik yazacaq. Və yaxud da az, az şirin. Necə yazdın? A yazdın. Alanı necə yazdın? Ala məsələ, çi götürək. Ala çi, ala yazdı. Onu mən necə yazacaq? Əgər bunu defis yazmasa, deməli burada orfoqraf səhv var. Başa düşdünüz, bu defislə yazılmalıdır. Açıq sarı. Necə yazmalıyam? Defislə yazmalıyam. Bəli, açıq sarı. Mütləq, bax bunlara fikir verirsiniz. Bunlarla da siz çaşdıra bilərlər. Bu da belə. Bu oldu bizim azıqma dərəcəmizin sintaktik üsulla yaranmasının forması. Bu isə oldu morfoloji üsulla yaranan forması. Təkrar edirəm. Morfoloji üsulla deyəndə İbrahim nə başa düşürdü? Şəkilsizləşmiş hissəciklərlə yarananlar. Sintaktik üsulla deyəndə demiş üsullar nə? Sözlərlə. Sözlərlə yarananlar. Bu oldu bizim azıqma dərəcəmiz. Aha, buranı silib çalıb. Nə pauza edeyim?